Göyüzü əzəldən insanların göz dikib sevgiyle baktığı məkan olub. Lakin hərbi pilotlar üçün səma həm də xidmət məkanıdır. Onlar vətən torpaqlarını səmadan qoruyurlar. Müasir müharibələri onlarsız təsəvvür belə etmək mümkün deyil. Döyüş helikopterləri müharibə zamanı həm hərbi dəniz qüvvələrini, həm də qur qoşunlarını havadan dəstəkləmək, qoşunların hücumuna etibarlı zəmin yaratmaq imkanına malikdir. Döyüş helikopterləri müharibə zamanı şəxsi heyətin daha tez döyüş meydanına çatdırılmasında, eləcə də yaralıların köçürülməsində əhəmiyyətli rol oynayır. Bu tapşırıqların çətin olmasına baxmayaraq, rəsmimizi layiqində yerinə yetirdik. Bu döyüşdən bizi ağ xalqına çıxdırdı. Bizim qarşımıza qoyulan döyüş tapşırığı yaralı qardaşlarımızın döyüş meydanında təxliyə olunması Müasir hücum helikopterləri havadakı və yerdəki hədəfləri məhv etmək üçün müxtəlif çaplı və müxtəlif təyinatlı silahlarla təchiz olunurlar. Hücum helikopterləri müxtəlif silahlardan əlavə yüksək manevr imkanlarına malikdirlər. Müasir dövrümüzdə dünya ölkələri öz ərazilərinə yarana biləcək hər hansı bir təhlükənin qarşısını ala bilmək üçün pilotsuz uçuş aparatları ilə yanaşı müxtəlif təyinatlı döyüş helikopterlərinə də üstünlük verirlər. Torpaqlarımıza qarşı ola biləcək bütün təhdidlərin qarşısına alınması üçün daim öz üzərimizdə işləyirik. Təlimlərin mövzuları hər təlimin özünə uyğun olaraq dəyişilir. Hər təlimin özünə uyğun mövzuları olur ki, biz o mövzular əsasında da uçuşlarımızı yerinə yetiririk. Təlimlər olur düşmən arxasına desantların indirilməsi, təlim olur düşmən obyektlərinin şəxsi heyətinin məhv edilərək quru qoşunlarının irəliləməsinə zəmin yaradılması, bu istiqamətlərdə uçuşlar olur və öz təcrübəmizi daha da genişləndiririk bu uçuşlar əsasında. Azərbaycan Hərbi Hava Qüvvələrinin eskadrilya və aerodromları müasir tələblərə uyğundur. Hərbi Hava Qüvvələrimizin arsenalında olan döyüş helikopterləri həm təyinatına, həm də silahlanmasına görə çox fərqlənir. Vertolyotun əsas məqsədlərindən biri döyüş meydanında yaralıların təxliyəsi və havadan quru qoşunlarına aviasiya dəstəyinin verilməsi. Eyni zamanda paraşüt desant qruplarının çıxarılması. Mi-17 vertolyotunda idarə olunmayan raketlər və idarə olunan raketlərlə təchiz olunmuşdur. İdarə olunan raketlərdə Lahat və Spike raketləri ilə təchiz olunub. Spike raketləri uzaq mənzilli hədəfləri, taktiki dərinlikdəki hədəfləri məhv etmək üçündür. Lahat raketləri isə cəbhə xətti boyunca yerləşən düşmən obyektlərinin və zirehli texnikaların məhv edilməsi üçündür. Silah sənayesinin sürətli inkişafı döyüş helikopterlərinə də təsirsiz ötüşməyib. Bütün helikopterlər ən müasir silah və rabitə qurğuları ilə təchiz olunub. Hello.
Hazır gördüğünüz bu vertolyotlar quru qoşunlarına havadan dəstək, desantlaşdırma, yaralıların təxliyəsi, havadan döyüşün yerinə yetirilməsi, aşağı sürətli, aşağıdan uçuş yerinə yetirilən hava gəmilərinin məhv edilməsi və bir sıra amilləri yerinə yetirilməsi nəzərdə tutulmuşdur. Qoşunların mobil hərəkətinin artırılması və havadan aşağı dəstək vermək üçün təyin olunmuşdur bizim helikopterlər. Düşmənin canlı qüvvəsinin, hərəkətli hərəkətsiz yer hədəflərinin, aşağı sürətli hava hədəflərinin məhv edilməsi üçün təyin olunmuşdur. Bizim hərbi hissəmiz 1-ci Qarabağ müharibəsində, aprel döyüşlərində, Tovuz döyüşlərində və ən sonunda Vətən müharibəsində düşmənə ağır zərbələr endirmişdir. Düşmənin bir çox canlı qüvvəsini, bir çox dayaq məntəqələrini məhv etmişdir. İdarə olunan raket sistemləri və digər müasir raket qurğuları ilə təchiz olunan bu helikopterlər 4-5 kilometr uzaqlıqda olan hədəfləri tam dəqiqliklə məhv edir. İdarə olunmayan raket sistemləri var, S-8-lər var, Qeşa 23-lərimiz var, atıcı top silahlarından gedir və idarə olunan raket sistemində isə LAHAT sistemi var. LAHAT sistemi eyni ilə 8-10 kilometrdən düşmənin canlı və zirehli texnikaları məhv etmək üçündür. O da eyni qayda ilə 8-10 kilometrdən hədəfləri, yəni 44 günün müharibədə layiqincə, yəni dəqiq olaraq məhv etdilər. Döyüş hazırlıq səviyyəsinin yüksək saxlanılması üçün istər gündüz, istər gecə, istərsə də qarşı uçuşlar yerinə yetirilir aerodromda. Həm bu uçuşlar zamanı uçuş heyətinin istər həm mənəvi, həm psixoloji vəziyyəti daim yüksək səviyyədə saxlanılır. Uçuşdan qabaq uçuş heyəti həm praktika, həm də nəzəri məşqələr keçdikdən sonra uçuşa cəlb olunur. Eskadrilyada hücum helikopterləri ilə yanaşı modifikasiya olunmuş Mi-17 nəqliyyat helikopterləri də mövcuddur. Mi-17-lər əsasən hərbi nəqliyyat helikopterləri kimi istifadə olunsa da, silahla da təchiz oluna bilər. Bu helikopterlər bugün dünyanın təqribən 60-dan çox ölkəsində aktiv istifadə olunur. Qürur verici haldır ki, Azərbaycan Hərbi Hava Qüvvələrinin arsenalında olan döyüş helikopterlərini idarə edən hərbi pilotlar təhsil alır. Bu istiqamətdə xüsusi hazırlıqlarını daim artırırlar. Hərbi pilotlarımız Türkiyə, Ukrayna, Pakistan, Amerika Birləşmiş Ştatları və digər ölkələrdə müvafiq ixtisas artırma kursları və təlimlər keçirlər. Aviasiya, xüsusilə də hərbi aviasiya. Erməni işğalçılarının torpaqlarımıza təcavüzü başlayan gündən bu eskadrilyanın şəxsi heyəti döyüşlərə atıldı. Həm ölkəmizin ərazi bütövlüyünün qorunmasında, həm də yaralıların və mülki əhalinin təhlükəsiz yerə köçürülməsində böyük fədakarlıqlar göstərdilər.
2016-cı ilin aprelində, 2020-ci ilin iyulunda və hərb tariximizə qızıl hərflərlə yazılan 44 günlük vətən müharibəsində səma şahinlərimiz xüsusilə fərqləndilər. Kömürtən müharibəsində ordu aviasiyasının rolu çox mühüm oldu. Demək olar ki, biz bütün istiqamətlərdə, döyüşlərdə iştirak etmişik. Bizə verilən bütün tapşırıqları qəbul edib, onu hazırlaşıb və həmin hədəfi məhv etmək üçün hər zaman uçuşa yollanmışıq. Biz demək olar ki, aldığımız tapşırıqları hər birinə yüksək dəqiqliklə yerinə yetirib, öz bazamıza geri qayıtmışıq. Döyüş yolum sentyabrın 28-dən etibarən başlayıb. Sentyabrın 28-dən etibarən Suqovuşan, Ağdəm, Ağdara istiqamətlərində döyüşlərdə iştirak eləmişəm. Bizim bir ordu aviasiyası olaraq düşmənin zirehli texnikalarına havadan zərbələrin endirilməsi və quru qoşunlarına və xüsusi təyinatlı qoşunlara irəliləmək üçün şərait yaradılması oldu. Biz düşmənin canlı şəxsi heyətin, zirehli texnikasının və dəqiq nöqtə atışları ilə silah sursat bunkerlərinin məhv edilməsini həyata keçirmişik. Vətən müharibəsində 1017 vertolyotu çox geniş tətbiq olunmuşdur. İstər düşmən obyektlərinin və zirehli texnikaların məhv olunması, istər isə yaralıların və döyüş yüklərinin daşınması istiqamətində yüksək nailiyyətlər əldə olunmuşdur. Hərbi Hava Qüvvələrinin şəxsi heyəti təlimlərdə döyüş hazırlıqlarını daha da təkmilləşdirir. Təlimlərin mövzusu və zamanı bir-birindən tam fərqli olduğuna görə hər təlim pilotlarımız üçün yeni bir təcrübə hesab olunur. Biz orada vəzifə olaraq, demək, daimi olaraq öz üzərimizə çalışırıq. Hər bir uçuş bizim üçün çox mühüm rol oynayır. Hər bir uçuşumuza çox yüksək səviyyədə hazırlıq yönətiririk. Və bunu yetirməsində bizə təlimatçılarımız mühüm rol oynayır. Bu yönki uçuş planlarımız əsasən təlim məşq uçuşları yetiririk. Təlim məşq uçuşlarında biz öz nəzəri biliklərimizi təkmilləşdirmək, praktik uçuşlarımızı daha da yaxşılaşdırırıq. Həmçinin gündüz uçuşlarla bərabər gecə uçuşları da yerinə yetiririk. Təlimlərdən və pilotlarımızın döyüş hazırlığından söz düşmüşkən, artıq bir ənənə halını alan Azərbaycan və Türkiyə Hərbi Hava Qüvvələrinin Turaz Qartalı birgə taktiki təlimlərindən söz açmamaq mümkün deyil. Thank you.
Turaz Qartalı birgə taktiki təlimlərində həm Azərbaycan, həm də Türkiyə Hərbi Hava Qüvvələrinin silahlanmasında olan Mi-35 döyüş, Mi-17 və Sikorski UH-60 döyüş nəqliyyat, eləcə də Kogar AS-532 axtarış xilas etmə helikopterləri iştirak edir. Biz 44 gündə olduğu kimi necə ki Azərbaycan səmasını qoruyurduq, düşmənə güclü zərbələr endirirdik. Biz bu gündə Müzəffər Ali Başkomandanımızın əmrini hər an yenitməyə biz qadirik. Bugün hərbi hava qüvvələrimizin pilotları həm qırıcılarda, həm də döyüş helikopterlərində işğaldan azad olunan torpaqlarımızın səmasında uçmağın qürurunu yaşayırlar.